Qazaxıstan prezidenti Kasım Jomart Tokayev terror təhlükəsinin aradan qaldırılmasına kömək göstərilməsi xahişi ilə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının başçılarına müraciət edib. Bu barədə Sputnik Qazaxıstan məlumat yayıb. KTMT tərəfdaşlarına müraciət etməyi məqsədə uyğun və vaxtında olunmuş müraciət hesab edirəm deyə Tokayev bildirib. Onun sözlərinə görə söhbət dövlətin bütövlüyünə təhlükə və vətəndaşlara qarşı hücumlardan gedir. Qeyd edək ki, Qazaxıstanda ixtişaşlar zamanı 8 polis əməkdaşı və Milli Qvardiya əskəri həlak olub. Daha 317 nəfər isə yaralanıb. Bu barədə Qazaxıstan Daxili İşlər Nazirliyi məlumat yayıb.